torpağın digər bir vətəndaş tərəfindən zəbt olunmuşdur. Bununla bağlı Cəlilabad rayon icra başçısı Namiq Zeynovun qəbuluna keçmişdə qəbulunu rədd etmişdir və öz hüquqlarını müdafiə etdiyim üçün atamı müəllim işinə azad etmişdir. Cəlilabad rayonunda 6 sot torpağa dövlət rüsumlarında ödədiyim halda mənim əmlakımı Cəlilabad rayonu Uzun Təpə kəndindəki Hərraz yollu aldığım torpaqda Cəlilabad rayon icra başçısı Namiq Zeynov şəxsən özü mənimsəmişdir. Bir daha da onu göstərir ki, məmur harunluğudur, məmur qudurğanlığın sübut edir. Mənim özümə 2 dəfə icra hakimiyyətində hücum olmuşdur. Konkret olaraq məsələyə baxılmır. Torpaqlarımın istəyir 20 hektarımın, istəyir Uzun Təpə kəndinin ərazisində Hərraz yollu almaq istədiyim torpağın bütün sənədləri, dövlət rüsumlarını ödədiyim haqqında da çeklərim var. Bunları qoyaraq qırağa. Konkret olaraq indi isə Cəlilabad rayonu icra başçısı Namiq Zeynalovun saxtakarlıqlarını diqqətə çatdırmaq istəyirəm. Baxın, 20 il Cəlilabad rayonu təhsil şöbəsində müdir işləyən şəxs rüşvətlə tutduğu vəzifəsindən azad olunub, dövlətin qanunu ilə 3 il 8 ay icbari məsuliyyətə cəlb olunmasına baxmayaraq, hal-hazırda Cəlilabad rayonu icra başçısı Namiq Zeynalov Ədalət Əsgəri Ağsaqqalı Şurasının sədri təyin etmişdir. Rüşvətxorlardan sual verirəm ki, kimə, mənə, hər hansı bir vətəndaşa ağsaqqal ola bilərmi? Qətiyyən ola bilməz. Keçmiş birini də deyə bilərəm. Keçmiş rayon təhsil şöbəsinin müdürü rüşvətxor 1 milyon manat pul vəsaitində yeyinçisi olan adam Vidadi Dövlətov. Cəlilabad rayon icra başçısı Namiq Zeynalov hal-hazırda görünən bilər məktəbə onu direktor təyin etmişdir. Bu rüşvət almaq demək deyilmi? Bəli, Vidadi Dövlətov. Baxın, indi belə deyək. Ölkədə hal-hazırda bu dəqiqə, yəni gündəmdə olan Elena adlı bir məktəbli qız özü intihar etdi. Hələ bir tərəfə yoldur. Qətiyyən bu belədir. Məktəblərdə konkret olaraq rüşvət baş alıb gedir. Təhsil naziri Ceyhun Bayramov konkret istifə getməlidir. Çünki niyə görə? Cəlilabad rayonunda təkcə kifayət edir ki, Azərbaycan Respublikasının bütün problemlərini Cəlilabad rayonunda göstərməyə. Niyə görə? Ona görə ki, Cəlilabad rayonunda diplomunda müəllim olmayan şəxsləri, baxın, Camal Bəşirov, Allahverən Həsənov, Ədalət Əliyev. Bunların diplomunda müəllim sözü yoxdur. Ədalət Əliyev kimdir? Ədalət Əliyevin oğlu Kərəm Həsənov, Əmlak Komitəsinin sədrinin qardaşı Malik Həsənovun köməkçisidir. Köməkçisinin atası satqındır. Bir mənalı deyirəm, suqadır. İfadəmə dinzərlər deməyə baxırsınız. Niyə görə? Çünki gəlməm üzümə durdu məhkəmədə. Məhkəmədə Hafiz Cavadov, rayon təhsil şöbəsinin müdürü, rüşvətxordur. Konkret, bunu təhsil naziri Ceyhun Bayramı güvə bilmir. Bilir, konkret olaraq göz yumur. Və nə üçün saxlayırlar onları vəzifədən? Ona görə ki, rüşvət alıb satdırırlar. Təbii ki, sizi mənə götürməyəcək ki, çünki o rüşvət yığır. Profesionaldır, o müəllim deyil, diplomunda müəllim sözü yoxdur. Təhsil naziri Ceyhun Bayramı bilməlidir ki, Azərbaycanın gələcəyi manqurtlaşmaq dövrünə gedir. Bu bir mənalı da belədir. Baxın, diplomunda müəllim sözü olmayanlar at oynadır. Camil Bəşirov kimdir? Camal Bəşirov. Allahverən Həsənov. Ədalət Əliyev şərabçıdır, kitabxanacıdır, maşın qarımı mühəndisidir. Təhsil nazirindən əgər komissiya yaransa, Cəlilabad rayonuna gəlsə, mənim dediklərimi bir-bir sübut eləməyə mən hazırım. Farklı. Uzun Təpə ki, kəndin bələdiyyə sədrinə tutmuş, icra hakimiyyətinin bütün əməkdaşlarını tutmuş. Hamı məni şərhləyir, deyir səni məhkəmə verəcək. Yaxşı, bunları qoyuram buraya, indi müstəqilliyidən danışırız bu məhkəmənin belədiyyə. Cəlilabad rayonunun məhkəməsində məni məhkəmə verdilər, rayon təhsil şöbəsinin müdiri Hafiz Cavadov, icra başçısı Namiq Zeynalovun göstərişi ilə. Hafiz Cavadovun vəkili kimdir? Bütün Cəlilabad rayonu bunu tanıyır. Ədalət Əliyev. Ədalət Şükürov. Ədalət Şükürov əyyaşdır, içki içəndir. 7 məhkəmənin 6-sında spirtli içki qəbul edərək prosesə çıxmışdır. Dövlətin vəkilə ayırdığı mantiya geyimindən bir dəfə istifadə etmişdir. Konkret olaraq istikili şəkildə məhkəmə prosesində qarşı tərəfin xeyrinə əlləşmişdir. Məhkəmə hakimi Elxan Əmrəyev də ona göz yumuşdur. Niyə? Çünki Cəlilabad rayon icra başçısı Namiq Zeynalov buna tapşırıq vermişdir. Tapşırıq verdiyi üçün də mən təbii ki Elxan Əmrəyev də başa düşürəm bir hakim olaraq. Cəlilabad rayonunda konkret olaraq rüşvətli xorluq divan edib gedir. Ona görə ki Cəlilabad rayonunun prokuroru Tarir Ələkbərov prokurorluğu Baxçıya döndərib. Prokurorluqda demək olar ki bütün müstəntiqlər hamısı balaca-balaca gənc yeni yetmə uşaqlardır. Onlar da hamısı rüşvətə meyillidir.
cinayətkar ona görə də Cəlilabad rayonunda cinayət konkret olaraq bir mənalı desək, yüksək səviyyədə inkişaf etmişdir. Baxın, bir neçə il bundan qabaq Cəlilabad rayonunda Bakı Astara yolun əhali bağladı. Niyə? Çünki əhaliyə zülm edirlər. Həmin monopoliyanın başında Rəna Kərəm Həsənovdur. Kənd məhsullarını ucuz qiymətə bir nəfər öz dəllalları çıxır, filan qiyməti qoyurlar ki, bu qiymətə məhsul alacaq. Kərəm Həsənovun qardaşı Malik Həsənov Cəlilabadın deputatıdır. Niyə getmədi, cəmatın qarşısına çıxmadı, başqa bir deputat göndərdilər. Çünki həmin əhali çıxacaqdır, orada yapacaq onun yaxasından, deyəcək ki, nə istəyirsiniz bizdən. Bu belədir. Mən ikinci qrup Ömür İş Əliləm. Məni növbəli şəkildə məhkəmə verdirdilər, tuturmaq istəyirlər. Mənim istəyim odur ki, mənim atam işlə təmin olunsun, mənim 20 hektar torpağımı alın, mənə versin. 6 sot torpağımı icra başçı Namiq Zeynov mənimsəməsi bu biabırçılıqdır. İcra başçıdan yaraşan bir hərəkət deyil. Bir mənalı bu belədir. Atan sağda işləyir. Atam müəllim idi. Ancaq onu da deyə bilərim ki, yəni Azərbaycan Respublikasında müəllim, əsl müəllimə yer yoxdur. Konkret olaraq müəllimi, profesional, peşəkar, təhsilli müəllimi, yaş həddin bəyan edir, işdən çıxardırlar. Diplomunda müəllim sözü olmayan hər hansı bir sahənin yiyələnən bir şəxsi gətirirlər, rüşvət alaraq qoyurlar orada ki, məktəb direktoru və yaxud da müəllim yüksək təhsilatı verirlər. Cəlilabad məktəblərində də əmək haqqının 5-10% aylıq yığılaraq Çatır rayon təhsil şöbəsinin müdir mavini işləyirdi. Hafiz Cavadov da birbaşa təhsil nazirinin adamıdır. Sövbə.